sizlerle kimler psikologa müraciət edə bilər sualı üzərində danışacağıq. Əslində bu sual üçün hər hansısa konkret olaraq belirleyeceğimiz bir maddələr yoxdur. Amma deyək ki, biz özümüzü narahat hiss edirik, stresli və gərgin hiss edirik, bununla başa çıxa bilmirik, başa çıxmaqda çətinlik çəkiriksə, əslində bu bizim üçün yetərli səbəbdir ki, biz bir psixoloji dəstək alaq. Psixologa getmək üçün mütləq şəkildə çox ciddi bir problem, çox ciddi bir travma yaşamaq məcburiyyətində deyilsiniz. Yüngül dəyişimlər, adaptasiya, yeni bir mühit dəyişimi, yeni dostluqlar, ayrılıqlar, hər bir problem nəzdində əslində psixologla görüşməniz, psixoloji dəstək almanız mümkündür. Və bunun cəmiyyət tərəfindən nə qədər müəyyən şəkildə kəskinləşdirilmiş olsa da, təbii ki, biz bu videolar vasitəsilə insanlara və hər kəsə çatdırırıq ki, burada yanlış hər hansısa bir addım yoxdur. Bizim çox ciddi bir şəkildə bir problem yaşamamıza ehtiyac yoxdur. Bəzən çox sadə problemlər belə insanları narahat edə bilərlər və yaxud da başqa birisinə çox sadə görsənən bir şey, başqa birisi üçün çox çətin ola bilər. Çünki hadisələri anlamaq, analiz etmək və dəyərləndirmək, hiss etmək hər kəsə görə dəyişə bilən bir struktur, dəyişə bilən bir haldır. Amma daha dəqiq və kəskin, mən nə zaman mütləq bir psixoloji dəstək almalıyam sualını verirsinizsə, əgər bu sizin həyat fəaliyyətinizə ciddi bir şəkildə zərər verməyə başlayıbsa, işləvsəlliyinizi, yəni işləməyinizi və həyatdakı ümumi fəaliyyətinizi zərər verirsə, özünüzü evə qapanıq və tamamilə çıxmaq çıxmayacaq vəziyyətini hiss edirsinizsə, əslində təbii ki, bu nöqtəyə çatmadan öncə görüşməniz daha faydalıdır. Amma bu tərs hallar yaşayanda artıq mən dəqiqliklə artıq bir psixoloji dəstək almalıyam və yaxud da ala bilərəm cavabını verə bilərsiniz.